Azərbaycan Prezidenti İlham Əliyevin tapşırıq və tövsiyələrinə uyğun olaraq bölgələrdə dövlət qurumlarının rəhbərləri tərəfindən vətəndaşların qəbulu davam etdirilir. Aprelin 24-də Səhiyyə Naziri Oqtay Şirəliyev Qusar rayon mərkəzi xəstəxanasında vətəndaşları qəbul edib. Qəbul zamanı nazir tərəfindən Qusar, Quba, Xaçmaz, Şabran rayonlarından olan 24 vətəndaşın müraciətləri, şikayət və təklifləri dinlənilib və lazımi tədbirlər görülüb. Qəbul zamanı vətəndaşlar əsasən yerli şəraitdə müalicəsi mümkün olmayan xəstəliklər, işlə təmin edilmə, sosial və digər məsələlərlə bağlı müraciətlər ediblər. Səhiyyə Nazirliyinin səlahiyyətlərinə aid məsələlərin operativ həlli üçün nazirliyin müvafiq strukturlarının rəhbərlərinə tapşırıqlar verilib. Vətəndaşların bir sıra müraciətləri yerindəcə həll edilib. Nazirliyin səlahiyyətlərinə aid olmayan məsələlərlə bağlı müraciətlərin baxılması və müvafiq tədbirlərin görülməsi məqsədilə aidiyyəti qurumlara çatdırılmaq üçün qeydiyyata alınıb. Qəbul zamanı birbaşa müraciət edən vətəndaşlar da nazir tərəfindən dinlənilib. Hər bir vətəndaşın müraciətinə diqqətlə yanaşılıb. Müraciətlərin birbaşa həlli üçün qanunvericiliyə uyğun olaraq müvafiq tədbirlər görülüb. Sevda Cəfərova, Elxan Yusifli, Hümmət Məmmədov, Azərtac, Qusar.